Düşmən yenə Naxçıvanı atəşə tutdu, zabitimiz yaralandı. İyulun 19 saat 23:40 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Bedir rayonunun Arazdəyən kəndi yaxınlığında yerləşən mövqələrdən Naxçıvan Muxtar Respublikası Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Reaksiya TV Müdafiə Nazirliyinə məlumat verilib. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçu baş leytenant Bədəlli Ramal Bəhlulloğlu ayağından yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o tibbi müəssisəsinə təxliyə olunub. Cavab atəşi ilə qarşı tərəf susturulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.